إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual verildi ki səhv secdesi barədə məlumatlandırarsınız. Xahiş edirəm. Təşəhhüd unudularsa, neçənci rükətdə olduğu unudularsa, namazın çölündə azan vermək kimi nə isə unudularsa bu hallarda necə etmək lazımdır? Deməli ilk öncə təşəhhüd unudularsa. Birinci təşəhhüd unudularsa vacibdir ki səhv səcdəsi olunsun. Birinci təşəhhüd unudularsa vacibdir ki səhv səcdəsi olunsun. İndi onun nə vaxt səhv səcdəsi olunması barəsində deyəcəm. Əgər ikinci təşəhhüd unudularsa həmin rəkət batildir. Birinci təşəhhüd vacibdir, ikincisi rukundur. İkincisi deyəndə, yəni sonuncusu qəst edirəm. Sonuncu rəkətdə olan. Bu rukundur. Birincisi vacibdir. Əgər o tərk olunarsa, əgər insan birinci təşəhhüdü oturmazsa, qalxarsa üçüncü rəkətə, bu zaman namazın sonunda səhv səcdəsi etməsi vacibdir. Amma sonuncu təşəhhüdü oturmazsa və ya oxumazsa, yəni hər ikisi bir yerdə, bu zaman həmin rəkət batildir. Bu zaman həmin rəkət batil olar. Amma ki, neçənci rəkətdə olduğunu unudarsa, neçənci rəkətdə olduğunu unudan kimsəyə ilk öncə vacib olan odur ki, axtarması. Yəni, neçənci rəkətdə olduğu barədə düşünməsi, xatırlaması və bir az fikirləşir. Ola bilər ki, fikirləşsin oxuduğu surələrlə və ya hər hansısa bir yolla. Ki, məsələn, birinci rəkətdə bu surəni oxudum, ikinci rəkətdə bu surəni oxudum. Aydındır? Hə. Bu cür xatırlaya bilər. Və bundan sonra əgər xatırladısa, yəni bu şəkkə daxildir də, bu şəkdir. Və bunda da həmçinin səhv səcdəsi etməlidir. İstər xatırlasın, yəqin olsun və yaxud da ki, istər hər hansısa bir rəkəti üstün tutsun. Və axtardıqdan sonra, əgər hər hansısa bir rəkətdə olduğu ona bəlli olmazsa, onda ən çox olanını götürür. Yəni, bilmir ki, 3-dür və ya 4, onda 4-cü rəkət, onda, yəni, o cür götürür ki, 3-cü rəkətdədir. Ən az olandan, çünki ən az olan ehtiyat baxımından daha yaxşıdır. Hə, amma insan əgər 4-cü rəkətdə olduğunu götürsə, əgər heç bir şey xatırlamadı neçənci rəkətdə olduğu və 4-cü rəkətdə olduğunu götürsə, bu zaman əlbəttə sonda bir rəkət az qılmış olur. Amma sonda hər bir halda sonda səhv səcdəsi etməlidir. Və bunu da həmçinin indi deyəcəm ki, nə vaxt edəcək deyə. Sonra namazın çölündə azan vermək kimi xeyir? Azan verməyi insan unudarsa, buna səhv səcdəsi yoxdur. Azan verməyi və yaxud da ki, iqamə verməyi unudarsa, buna səhv səcdəsi yoxdur. Səhv səcdəsi namazın daxilində olan təkbiratul ehramdan Allahu Akbar deyib namaza girdikdən salama qədər olan əməllərə görə olur. Birincisi, səhv səcdəsi olur, əgər namazda hər hansısa bir əməl naqis edərsənsə, hər hansısa bir əməli naqis edərsənsə, naqislik edərsənsə, aydındır, bu zaman səhv səcdəsi etməyin vacibdir. Bu zaman salamdan əvvəl səhv səcdəsi edirsən. Salamdan əvvəl səhv səcdəsi edirsən.
İkincisi, əgər namazda hər hansısa bir əməli artıq edərsənsə, artıq bir əməl edirsən, bu zaman yenə səhv səcdəsi etməyin vacibdir. Və bu zaman namazdan sonra, yəni salamdan sonra səhv səcdəsi edirsən. Salamdan sonra səhv səcdəsi edirsən. Deməli, naqis həmçinin bura nə daxildir sualın içərisində olan təşəhhüd. Yəni, birinci təşəhhüdü oturmadın, qalxdın üçə. Deməli, bunda nə vaxt edirsən səhv səcdəsini? Salamdan qabaq. Üçüncüsü, namazda şəkk edərsənsə. Bu da rəkətlərin sayını unutmaq da bura daxildir. Hə, bu zaman nə vaxt səcdə edirsən? Şəkk edərsən, şübhə edərsən, rəkətin sayını bilməzsən. Hər hansısa bir, yəni iki yol var qarşında, üçüncü rəkətdir və ya dördüncü rəkətdir. Və yaxud da ki, bir dəfə səcdə eləmsən, iki dəfə səcdə eləmsən. Bunlardan hər hansısa birini, hər hansısa bir səbəbdən dolayı, əlamətdən dolayı üstün görərsənsə, bu zaman salamdan sonra səcdə edirsən. Əgər yox, artıq xatırlayarsansa, yəni artıq uca yəqin oldun. Çünki birinci ilə ikinci arasında fərq var. Şəkdə iki növdür. Birincisi, yəqin olmursan, sadəcə və sadəcə hər hansısa birini üstün görürsən. Hər hansısa bir əlamətə görə, səbəbə görə birini digərindən üstün görürsən. Bu zaman salamdan sonra səcdə edirsən. Əgər yəqin olarsan, xatırlayarsan, hə, bax, dördüncü rəkətdəyəm, bu zaman salamdan əvvəl səhv səcdəsi edirsən. Bəli. Və səhv səcdəsi iki dəfə səcdə olunur. Və əgər namazdan sonra səhv səcdəsi edərsənsə, bunlar da nə daxildir? Namazda artıq bir əməl edərsənsə və yaxud da ki, şəkk edib sonra yəqin olarsansa, bu zaman salamdan sonra səhv səcdəsi edirsən və həmçinin səcdə elədikdən sonra da yenə sağa və sola salam verirsən. Barakallahu fikum.